Oyda, yağın üstünde geldi. Oyda, üstümde geldi. Şimal bölgəsində başlayan yanğınlar davam edir. Küləyin və isti havanın təsirindən söndürülməsi daha da çətinləşdiyindən yanğının miqyası genişlənir. Ekofronta istinadla xəbər verir ki, Şabranda əhali yanğının söndürülməsi üçün çalışır. Lakin Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə qüvvələri hadisə yerində yoxdur. Hal-hazırda bax, yanğın olan yerdəyik. Kəndçilər burada yanğın söndürməyə çalışır. Deməli, yanğın Zeyvə istiqamətdə, Zeyvə kəndi istiqamətdən tərəf gedir. Bax bu istiqamətə. Oy da, yanğın üstümüzə gəldi. Üstümüzə gəldi. Ay, qaç. Kəndə tərəf gedir. Bura baxın baba. Əsas. Abi yağını söndürənlər hardadır bəs? O tərəfdədir. Bir dənə maşın görürəm orada. Əskərlərin də deməli yağını söndürənlər də çox soyuq hissədədir. Mikrofon nəsə olacaq? Yet, yet. Hal-hazırda Şaban rayonundayıq. Aktiv yanğın bölgəsidir bura. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə kənd əhalisi birləşib yanğın kolları söndürməyə çalışırlar. Effektiv deyil. Lakin bu, çünki yanan gedir və bir neçə kənd artıq yanğınla üzləşib. Ay bile. Boğuldum ha. Boğuldum. Söndürürəm də yayımı. Ay bilə. Söndürürəm yayımı.